Rusiya Müdafiə Nazirliyi Hadrut bölgəsində baş verən erməni təxribatı ilə bağlı açıqlama yayıb. Rusiya Müdafiə Nazirliyi tərəflər arasında ateşkəs rejiminin pozulması barədə məlumatları yoxladığını bəyan edib. Qeyd edək ki, tərəflər arasında ateşkəs rejimi deyilən bir anlayış yoxdur və pozula da bilməz. Çünki Azərbaycan ordusunun Qarabağda üzbəüz durduğu tərəf yoxdur və yaxud 10 noyabr bəyanatına görə olmamalıdır. Belə ki, razılaşmaya əsasən erməni ordusu Azərbaycan ərazisini tərk etmək, onların yerleştiği əraziyə isə Rusiya sülh məramları olmalıdır. Ərazidən çıxmayan erməni silahlısı isə qanundan kənardır və terrorçudur. Bu qanundan kənar və terrorçu ünsürlərdən ibarət 6 nəfərlik dəstə isə dekabrın 27-sində saat 15:30 radələrində Azərbaycanın Xocavənd rayonunun Ağdam kəndi istiqamətində Azərbaycan ordusunun bölmələrinə hücum edib. Nəticədə bir hərbiçimiz şəhid olub. Bunun ardınca ordumuzun xüsusi təyinatlıları antiterror əməliyyatlarına başlayıb və 6 erməni terrorçu məhv edilib. Rusiya sülh məramlıları tərəflər arasında hansısa atəşkəsin pozulmasını yox, o terrorçuların Qarabağda necə qalmasını araşdırmalı və Azərbaycan tərəfinə hesabat verməlidir.